Mehtabat qəsəbə sakini Rəhimə Ağasiyeva Abşeron rayon polis idarəsinin Mehtabat polis bölməsinə müraciət edərək, mənzilindən 2950 manatlıq qızıl zinət əşyalarının 500 manat nəqd pul və Samsung mobil telefonunun oğurlandığını bildirib. Abşeron rayon polis idarəsi və Mehtabat polis bölməsinin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən əvvəllər məhkum olunmuş Mehtabat qəsəbə sakinləri 19 yaşlı Nihat Qarayev və 20 yaşlı Murad Qocayev saxlanılıb. Əvvəllər məhkum olmuşam bıçaqlamayla, oğurluqla, indi də oğurluqla məhkum olmuşam. Əylədə elə bir ki, dostum var Murad, Qocayev Murad. Gəldi yaxınlar ki, ev var, evdə işim yaşam. Getdi həmin evə, pəncərədən daxil olduq evə, şkafı açdıq, çamanın içində qızıl var idi. Qızılı götdü, pul da döşəyin altından. Samsung telefon vardı, onu da sonrasında götürdük. Evden çıktı, gitti şehre. Şehirde vardı, sattı onu 1000 man değerinde. 500-500 böldü, bu dağılmıştı, oradan da gitti. Faktla bağlı Abşeron rayon polis idarəsində istintak tədbirləri davam etdirilir. Saxlanılan şəxslərin digər cinayət əməllərinin olub-olmaması istintakın sonunda məlum olacaq.